Baxın, Mingəçevir şəhəri İrmiyanbar küçəsi. Burada ağacı budama işi ilə belə məşğuldurlar. Traktorla kəsirlər, traktorun qabağına verirlər və əşi kimi qorumaq yoxdur. Baxın, görün necə qırıblar. Baxın, budama vaxtıdır mı, bu payız aydı mı, təzə icra hakimiyyətinin gördüyü işlər budur. Bina ilə obyektin arası 6-7 metrdir. Baxın, bu da moykanın zibilliyi. Baxın, görün bunlar təmizlik işi necə görür. Buna təmizlik işi demək olarsa biz də deyək. Burada nə desən deyirlər, get ürəyin kim istəyir ona da dinən. Büro bizimdir, hakimiyyət bizimdir, vəzifə bizimdir. Heç nəyə məhəl qoymurlar. Baxın görün, bura moykadır. Neçə dəfə yanğın olub, bura pajana girməyə yer yoxdur. Yanğın söndürənlər qalır çöldə. Baxın, əgər təmizlikdirsə, görülən işlərin zibilliyinə baxın. Moykanın zir zibilləri, baxın görün. Burada ağacı qorumaq yoxdur. Ağacı qış ayları qırarlar. Əllə yox, özə burada traktorla qırırlar, traktorla. Heç nəyə məhəl qoymurlar. Qırmısan, təmizlik üçün payızayı gör, getir burada yaxşı bir şey yarat, cəmaat qoçsun, dizləsin. Bunlar obyektdə satmağa yer axtarır. Cəmaatın yaratdığını bu günə qoyurlar, yəni bunlar bu... Baxın zibilliyə, moykadır, bu da bunun zibilliyi. Yəni bu həqiqətən Azərbaycan icra hakimiyyətinin Mingəçevirə elədiyi zülmlərdir bunlar hamısı. Yəni ağaçları bu formada traktorun qabağına qoyub, yəni bu günə qoyubdur. Yəni gör yay ayında yəni ağacı bu formada qəddar rızasına yəni kəsib doğrayıb. Əncir ağacı, meyvə ağaclarıdır. Yəni bunları tarmar elib, yəni bax bura baxın nə günə qoyublar. Bax fikir verin. Dağıdıb töküb hamısını çıxıb gediblər. Nə təmizləyirlər, nə də bir şey eləyirlər. Bu millətə niyə belə zülmkarlıq eləyir babu? İcra hakimiyyətinin mənzili istismar sahəsinin rəisi niyə belə eləyirlər? Bax, yerinə də böyük-böyük obyektlər tikirlər. Baba, arxa tərəfidir zanya. Babu da bizim zanyamızdır. Yəni, babu bizim zanyamızdır babu. 20 yanvar 10-dur. 20 yanvar 10-dur. Cəmaata millətə tutduğu divandır bu icra hakimiyyətinin. Yeni gələn icra hakimiyyəti, Mingəçevir şəhərinin icra hakimiyyəti, İlham adında şəxsdir. Əgər onu şəxs demək mümkünsə, yəni buraları yəni bu günə qoyubdur. Bax, ağaçları, bax, fikir verin ağaçları, nə günə qoyubdur, yaşıl ağaçları. Kəsif doğrayıb, nə hala salıblar. Kəsməyib, daha doğrusu bundan traktorun qabanı qalıb, yəni şumluyublar. Bax, fikir verin, bax, cəmaatın əkdiyi ağaçlar olubdur, yaşıllıqlar olubdur. Baba, nə hala salıblar, bax, fikir verin. Yerində də böyük obyektlər tikiblər. Dəfələrlə burada yanğın hadisələri baş verirdi bu zaniyada. Yanğın söndürən maşını bura girə bilməyib dəfələrlə, yəni. Mən özüm şəxsən görmüşəm bunu. Girə bilməyibdi. Baxıbdı, təntiyə qalxıbdı, bilmir haradan girsin, yəni bu zaniyanın içində yanğını söndürə bilsin. Bax, böyük obyektlər tikdir. Bax, belə, bax, dal qabaqda bilinmir. Bax, fikir verin, bax, nə hala qoydular, bax, buralar. Bax, burada hamısı yaşıllıq olubdur, bax, buralar. Kəsir doğrayıb, buranı səhraya döndəriblər, Afrika səhrasına. Bax, bax, zanim, bax, bir də qabaqdan çəkəcəm, yəni. Hamısı ağaçlıq olub, bax, buralar. Bu da icra hakimiyyətinin Mingəçevir şəhərinə qoyduğu zibil vedrələrdir. Zibil qutulardır. Bax, tikintidir. Bəlkə də 20 ildən çoxdur ki, bu tikinti burada durur, bax belə, bu formada. Mingəçevir şəhərinin arxitektur rəisi hara baxır, nə işə baxır, bax, fikirlərinin zəhmət olmasa. Baba, yol çəkirəm, 20 yanvar küçəsinin yoludur, bax bu. Bax, bu da zanyan qabağında tikilən 5 dənə, 6 dənə obyektlərdir.